Investaz Investor şirkəti sizi salamlar. Avrozona iqtisadiyyatı üzrə gözləntilən zəifləməsi keçən həftə ərzində avro olan təzyiqləri artırsa da, maliyyə bazalarının nikbinin yenidən artması avro dolar məzənnəsinin cari həftənin ilk gündə 1 dolar 12 sentin üzərində ticarət edilməsinə təsir edib. Belki ki, avro dolar nisbətən məzənnəsi 1 dolar 12 sentin üzərində qalarsa, əlavə olaraq 1 dolar 13 sent 70 punkt, 1 dolar 15 sent 40 punkta kimi də bahalaşa biləcəyi proqnozlaşdırılır. Bununla yanaşı bu həftənin çərşənbə günü Bakı vaxtlı saat 22:00-da Amerika Mərkəzi Bankının faiz qərarı açıqlanacaq və qərarın məzənnəyə güclü təsir edə biləcəyi də gözlənilir. Funtun dollar nisbətən qiyməti keçən həftə Böyük Britaniyada keçirilən parlament seçkisində Başnazı Tereza Mayın partiyasının üstünlüyü itirməsi ilə ölkədə yaranan siyasi qeyri-məyənçiliklə 1 dolar 26 sent 35 punkta kimi ucuzlaşmışdır. Lakin müxalifətin təzyiqlərinə baxmayaraq, yeni hökumətin qurulması və Brexit istiqamətində addımların atılmasına israrlı mövqe funtun dollara nisbətən məzənnəsinin 1 dolar 27 sent 80 punkta kimi bahalaşmasına təsir edir və qiymət bu səviyyənin üzərində qalarsa, əlavə olaraq 1 dollar 28 sent 95 punkta kimi də bahalaşa bilər. Türkiyə maliyyə bazarlarında isə Türk lirəsi 3 lira 54 kuruşun üzərinə ticarət edilməkdədir və qiymət sözgedən səviyyənin üzərinə qaldıqca əlavə olaraq 3 lira 50 kuruş 3 lira 52 kuruşa kimi də bahalaşa bilər. Bununla yanaşı Türk lirəsinin qiymətinə güclü təsiri baxımından önəmli sayılan bugün Bakı vaxtı saat 11:00-da Türkiyənin cari ilin birinci rübüzü iqtisadi inkişaf səviyyəsi və çərşənbə günü Bakı vaxtı saat 15:00-da Türkiyə Mərkəzi Bankının monetar siyasəti ilə bağlı qərarı açıqlanacaqdır. Əlavə məlumatlar üçün isə investors.az/analiz saytından istifadə edə bilərsiniz. Investors Investor şirkəti sizə yatırımlarınızı uğurlar arzulayır.